şəhər sakinlərimizə müraciət edib onlardan xahiş edirik ki, hərəkət zamanı piyada zolaqlarından istifadə etsinlər. Piyada zolaqlarından istifadə etmədiyi halda onlar hər bir piyada həm öz həyat və sağlamlığını təhlükə qarşısında qoyur, həm də digər hərəkət iştirakçılarının, yəni sürücülərin normal hərəkət üçün maneçilik yaradır. Sumqayıtda vətəndaşların piyada keçidlərinə istifadə etməsi istiqamətində Şəhər Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsi əməkdaşları tərəfindən reydlər davam etdirilir. Piyadaların qaydalara riayət etməsi üçün onlarla qarşılıqlı fikir mübadiləsi aparılıb. Bir çox vətəndaşlar piyada keçidindən istifadə etsə də, bir o qədəri də yolun hər hansı hissəsindən olsa qarşıya keçməyə çalışır. Bunlara müxtəlif bəhanələr gətirən sakinlər özləri də bilərəkdən və ya bilməyərəkdən həyatlarını təhlükəyə atmış olur. Bu kimi məsuliyyətsizliklər isə bir çox hallarda piyada vurulması və hətta ölümlə nəticələnir. Bugünkü tədbir zamanı tərəfimizdən təxminən 30-a yaxın qayda pozuntusuna yol verən piyada saxlanılmış və hər bir piyada barəsində qanunvericiliyin tələbinə uyğun olaraq inzibati protokollar tərtib olunmuşdur. Tədbir zamanı gördüyünüz kimi bu xanım piyadalar üçün nəzərdə tutulmuş zolaqdan istifadə etmir və eyni zamanda həmin piyadanın diqqətini yayındıran vasitədən, yəni mobil telefon ondan istifadə eləyir və bu cür qayda pozuntusunda da yəni piyadaların iştirakı ilə baş verən yol nəqliyyat hadisəsinin baş verməsinə səbəb olacaq səbəblərdən biridir. Qeyd edək ki, bu kimi tədbirlər Sumqayıt Şəhər Polis İdarəsi Dövlət Yol Polisi Şöbəsi tərəfindən mütəmadi olaraq davam etdiriləcək. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.